siz məni yad edin ki, mən də sizi yad edim. Mənə şükür edin, mənə küfr etməyin. İnsanlar elə güman edirlər ki, təkcə iman gətirdik demələri ilə onlardan əl çəkiləcək və onlar imtihan edilməyəcəklər. Biz onlardan öncəkiləri də sınaqdan keçirmişdik. Sözsüz ki, Allah doğru danışanları da, yalançıları da aşkara çıxardacaqdır. Cənnət əhli od sakinlərini səsləyib deyəcəklər: biz Rəbbimizin bizə vəd etdiyinin doğru olduğunu gördük. Siz də Rəbbinizin sizə vəd etdiyinin doğru olduğunu gördünüzmü? Onlar, bəli deyəcəklər. Bu zaman onların arasında bir carçı səsləyib deyəcəkdir: Allahın lənəti olsun zalimlara. O kəslərə ki, insanları Allah yolundan saptırır, onu əyri göstərməyə çalışır və axirəti inkar edirdilər. Şübhəsiz ki, Allahın nazil etdiyi kitabda olanları gizli saxlayanlar və bununla cüzi miqdarda pul əldə edənlər öz qarınlarına oddan başqa bir şey doldurmurlar. Qiyamət günü Allah onları danışdırmaz və onları təmizə çıxartmaz. Onlar üçün ağrılı-acılı bir əzab vardır. Heç bir şey barəsində mən onu sabah edəcəyəm demə. Ancaq inşallah de. Unutduğun zaman Rəbbini yada salıb, ola bilsin ki, Rəbbim məni haqqa bundan daha yaxın olan bir yola yönətsin de. Biz Qur'anı haqq olaraq nazil etdik, o da haqq olaraq nazil oldu. Səni də ancaq müjdə verən və xəbərdar edən bir elçi kimi göndərdi. Qur'anı insanlara aramla oxuyasan deyə, biz onu hissələrə ayırıb, tədriclə nazil etdik. De ki, istər ona inanın, istərsə də inanmayın. Şükür etsəniz və iman gətirsəniz, sizə əzab vermək Allahın nəyinə gərəkdir? Allah itayətkar qullarına təşəkkür edəndir, biləndir. De ki, özünə heç bir övlad götürməyən, mülkündə heç bir şəriki olmayan, aciz qalmamaqdan ötürü özünə kömək edəcək heç bir dosta möhtac olmayan Allaha həmd olsun. Ey Rəbbim, məni də, nəslimdən olanları da namaz qılan et. Ey Rəbbimiz, duamı qəbul edin. Ey Rəbbimiz, haqq hesab günü məni, valideynlərimi və möminləri bağışla. Şübhəsiz ki, biz həm dirildir, həm də öldürürük və hər şeyə varis olan da bizik. Həqiqətən sizdən əvvəl gəlib gedənləri də bilirik, sonra kimlərin gələcəyini də bilirik. De ki, əgər Rəbbimin sözlərini yazmaq üçün dəniz mürəkkəb olsaydı və bir o qədər də ona əlavə etsəydik belə, Rəbbimin sözləri qurtarmadan öncə dənizin suyu qurtarar. Yer üzündə təkəbbürlə gəzmə, çünki sən nə yeri yara bilər, nə də yüksələrək dağlara çata bilərsən. Bütün bu qadağan edilmiş pis əməllər Rəbbinin xoşuna gəlməyən şeylərdir. Sənin Rəbbin onların qəlbinin həm gizli saxladıqlarını, həm də aşkar etdiklərini bilir. O, Allahdır. Ondan başqa ibadətə layiq olan məbud yoxdur. Dünyada da, ahirətdə də həm ona məxsusdur. Hökm onundur və siz ona qaytarılacaqsınız. And olsun alovlanan dənizə, Rəbbinin əzabı hökmən vaqe olacaqdır. Heç nə onun qarşısını ala bilməz. O gün
göy şiddətlə sarsılacaq, dağlar da hərəkətə gələcəkdir. O gün vay halına haqqı yalan sayanlar, o kəslər ki, yalan bataqlığında əylənirlər. Biz göyü qüdrətlə yaratdıq və biz onu genişləndiririk, yeri də biz döşədik. Nə gözəl döşəyənlərik biz. Biz hər şeydən erkək və dişi olmaqla cütlər yaratdıq ki, bəlkə düşünüb ibrət alasın. De ki, Allaha tərəf qaçın. Mən sizi onunla açıq-aşkar qorxudub xəbərdar edənəm. Allahla yanaşı başqa bir məbud qəbul etməyib. Bir zaman İbrahim, ey Rəbbim, ölülərin necə diriltdiyini mənə göstərdi. Rəbbi ona, məyər sən inanmırsan, dedi. İbrahim dedi, əlbəttə inanıram. Amma istəyirəm ki, qəlbim rahat olsun. Allah buyurdu, quşlardan 4-ünü tut və onları özünə tərəf çəkib, tikə-tikə et. Sonra hər dağın başına onlardan bir parça qoy. Sonra da onları çağır, tez sənin yanına gələcəklər. Bil ki, Allah qüdrətlidir, müdrikdir. O, qarşı-qarşıya gələn iki dənizi bir-birinə qovuşturdu. Onların arasında maniyə vardır, onu keçə bilməzlər. Elə isə Rəbbinizin hansı neymətlərini yalan sayırsınız? Onlardan mirvari və mərcan çıxır. Elə isə Rəbbinizin hansı neymətlərini yalan sayırsınız? Qullarım səndən mənim barəmdə soruşsalar, mən onlara yaxınam. Mənə yalvaranın duasını yalvardığı vaxt qəbul edərəm. Qoy onlar da mənim çağırışımı qəbul edib, mənə iman gətirsinlər ki, doğru yola yönələ bilsinlər. Siz ilk yaradılışı bilirsiniz. Bəs nə üçün dirildiləcəyiniz barədə düşünmürsünüz? Əkdiyinizi gördünüzmü? Onu siz bitirirsiniz, yoxsa biz? Bir zaman Peyğəmbər öz zövcələrindən birinə sir verdi. O da bunu onun digər zövcəsinə xəbər verdikdə və Allah da bunu Peyğəmbərə aşkar etdikdə, o, bunun bir qismini sir verdiyi zövcəsinə bildirdi. Digər qismindən isə vaz keçdi. Peyğəmbər bunu ona bildirdikdə zövcəsi dedi, bunu sənə kim xəbər verdi? O dedi, bunu mənə hər şeyi bilən, xəbərdar olan Allah xəbər verdi. Atları, qatırları və uzunqulaqları sizə həm minik, həm də zinət olsun deyə Allah yaratdı. O, sizin hələ bilmədiyiniz bir çox şeyləri də yaradır. Doğru yol göstərmək Allaha aiddir. Əyri yollar da vardır. Əgər O istəsəydi, sizin hamınızı doğru yola yönəldərdi. Heç yaradan da yarada bilməyən kimi ola bilərmi? Düşünüb, ibrət götürməyəcəksiniz. Əgər Allahın neymətlərini saymalı olsanız, onları sayıb qurtara bilməzsiniz. Həqiqətən Allah bağışlayandır, rəhimlidir. Allah deyəcəkdir, ey Məryəm oğlu İsa, sənmi insanlara Allahı qoyub məni və anamı iki məbud qəbul edin demişdir. İsa deyəcək, sən pak və müqəddəssən. Haqqım olmayan bir şeyi demək mənə yaraşmaz. Əgər bunu demiş olsaydım, əlbəttə sən onu bilərdin. Sən mənim qəlbimdə olanları bilirsən.
mən isə sənin özündə olanları bilmirəm. Şübhəsiz ki, qeybləri bilən sənsən. Rəbbin yalnız ona ibadət etməyi və ata-ana ilə yaxşı davranmağı buyurmuşdur. Əgər onların biri və ya hər ikisi sənin yanında qocalıq yaşına dolarsa, onlara uf belə demə, üstlərinə qışqırma və onlara xoş söz söylə. Onların hər ikisinə rəhm edərək, təvəzzökarlıq qanadının altına al və ey Rəbbim, onlar məni körpəliyimdən tərbiyə edib böyütdükləri kimi, sən də onlara rəhm et. Qullarıma mənim bu sözümü de. Ey mənim özlərinə qarşı həddi aşmış qullarım, Allahın rəhmindən ümidinizi üzməyin. Şübhəsiz ki, Allah bütün günahları bağışlayır. O həqiqətən bağışlayandır, rəhimlidir. Əzab sizə gəlməmişdən öncə Rəbbinizə üz tutun və ona itayət edin. Sonra sizə heç bir kömək olmaz. Göyləri və yeri yaradan, sizin üçün göydən yağmur endirən kimdir? Biz onunla gözəl bağçalar saldıq. Halbuki siz onların ağaclarını böyüdə bilməzdiniz. Heç Allahla yanaşı başqa bir məbud mu var? Xeyr, onlar haqdan yayınan adamlardır. Yeri məskən edən, arasından çaylar axıdan, üzərində möhkəm duran dağlar yaradan və iki dənizin arasında maniyə qoyan kimdir? Heç Allahla yanaşı başqa bir məbud mu var? Kitabda İbrahimi də xatırla. Həqiqətən o, sadiq insan və Peyğəmbər idi. Bir zaman o, atasına demişdi, Atacan, nə üçün eşitməyən, görməyən və sənə heç bir faydası olmayan bir şeyə sitayiş edirsən? Atacan, həqiqətən sənə gəlməyən bir elm mənə gəlmişdir. Arxamca gəl ki, səni doğru yola yönəldim. Atacan, şeytana ibadət etmə. Həqiqətən şeytan mərhəmətli Allaha çox asi oldu. Atacan, qorxuram ki, mərhəmətli Allahdan sənə bir əzab toxunsun və beləcə şeytana yoldaş olasan. Atası dedi, sən mənim məbudlarımdan üzmü çevirirsən, ey İbrahim? Əgər buna son qoymasan, səni mütləq daşqalaq edəcəyəm. Uzun müddət məndən uzaq ol. İbrahim dedi, sənə salam olsun. Mən Rəbbimdən sənin üçün bağışlanma diləyəcəyəm. Həqiqətən o mənə qarşı çox lütfkardır. And içirəm qiyamət gününə. And içirəm peşmançılıq çəkən nəfsə. İnsan elə düşünür ki, biz onun sümüklərini yığa bilməyəcəyik. Mütləq yığacağıq. Biz onun barmaq uclarını bərpa etməyə qadirik. Lakin insan bundan sonra da günah etmək fikrindədir. O, qiyamət günü nə vaxt olacaq deyə rişxəndlə soruşur. Gözlər bərələ qalacağı, ay tutulacağı və günəşlə ayın qovuşacağı zaman o gün insan deyəcəkdir. Hara qaçaq? Xeyr, o gün pənah aparılacaq yer tapılmayacaq. O gün qayıdış ancaq sənin Rəbbinə olacaqdır. Şübhəsiz ki, ayələrimizi inkar edənləri odda yandıracağıq. Hər dəfə onların dəriləri yandıqca, əzabı daim datsınlar deyə biz o dəriləri başqa dərilərlə əvəz edəcəyik. Həqiqətən Allah
qüdrətlidir, müdrikdir. İman gətirib salih əməllər işləyənləri isə ağacları altından çaylar axan, içində əbədi məskunlaşacaqları cənnət bağlarına daxil edəcəyik. Onlar üçün orada pak zövcələr vardır. Biz onları sıx kölgəliklərdə yerləşdirəcəyik.